Fransa prezidenti Emmanuel Macron sanki Türkiyə və Yunanistan arasındakı gərginliyi qəsdən artırmaq üçün Aralıq dənizinin şərqinə iki döyüş gəmisi göndərdi. Macron xətaya yol verir. Bu, bölgədəki gərginliyi artıracaq. Axaras xəbər verir ki, bunu fransız politolog Didier Billon deyil. Macron bir tərəfdən dırnaqarası sülh və dırnaqarası dialog deyir. Digər tərəfdən bölgəyə döyüş gəmiləri göndərir. Bu, ziddiyyətli bir addımdır. Ağıllı addım atmaq lazımdır. Bunu təkcə Fransa yox, Türkiyə və digərlər etməlidir. İllərdir Türk və Yunan donanmaları arasında buna bənzər olayların şahidi oluruq. İndi isə bölgəyə döyüş gəmisi göndərmək sülhə xidmət etməyəcək deyə ekspert vurğulayıb. Billon Macronun Türkiyə prezidenti Recep Tayyip Erdoğan qarşısında dırnaqarası əzələ nümayiş etdirdiyini də bildirib. Hədəf eynidir, Türkiyəni dayandırmaq. Amma bu siyasətlə Erdoğanı dayandıra biləcəklərinə inanmıram. Macron isə bütün imkanlarını səfərbər edərək onu geri addım atmağa məcbur etməyə çalışır. Livanda da Türkiyə məsələsində xətaya yol verir. Macron bu məsələni tək başına həll edəcəyini düşünüb və Avropa İttifaqından kənar hərəkət edir. Lakin ona inanan cəmi bir neçə adam var. O, Erdoğanın Şərqi Aralıq dənizi ilə bağlı yürütdüyü siyasətin daha ağıllı olduğunu söyləyir. Erdoğanın parlamentdəki açıqlamalarını dinlədim. Niyyətinin savaş yox, sülh olduğunu gördüm və bu yöndə də Türkiyənin tarixi və hüquqi durumunu izah etdi. Ümid edirəm ki, Erdoğan dediyi kimi dialoq və müzakirələrə hazırdır. Çünki illərdir davam edən bu problemi həll etmək lazımdır.